Davam edirik. Sabahdan birinci sinif şagirdləri üçün sənəd qəbulu başlayır. Qəbul qaydalarında bir sıra dəyişiklik edilib. Yeni qaydalara görə bu il valideynlər sənəd qəbulu zamanı müəllimi özləri seçə biləcək. Sistemdə qeydiyyatdan keçdikdən sonra lazımi sənədləri məktəbə təqdim etmək istəyən valideynin özü ilə övladını həmin təhsil müəssisəsinə aparmasına ehtiyac qalmayacaq. Digər yenilik isə məktəblərin yerləşdiyi ərazilərlə bağlıdır. Valideyn müəyyən edilmiş mikroərazidə yaşayırsa, bu zaman həmin valideynin övladı lisey və gimnaziya müsabiqədən kənar qəbul olunacaqdır. Əgər valideyn mikroərazidə yaşamırsa, həmin qeyd etdiyimiz mütəhsil müəssisələri mikroərazidə yaşamırsa, onda valideyn elektron sənəd qəbulu, məktəbə qəbul edilən saytına daxil olub, şəxsi kabinet yaratdıqdan sonra müsabiqəyə yazıl düyməsini sıxmaqla övladı üçün müsabiqə yeri müəyyən etmiş olacaq.